Cənab Ali Başkomandan, sizə müraciət eləyən Əfqanistan, Qarabağ və Azərbaycan Silahlı Qüvvələrinin veteranı, ehtiyatda olan Polkovnik Fəttahov Ağaverdi Xanavaoğlu. Cənab Ali Başkomandan, bundan da əvvəl mən dəfələrlə sizlərə müraciət eləmişəm və bugünkü bu müraciətim başqa bir tərzdə sizə bir sualım olacaq. Cənab Ali Başkomandan, sizin fərmanınız əsasında mənə ev verilməli idi və 2012-ci ildən bugünə qədər mən o evi ala bilmirəm. Müdafiə Naziri Maliyyə Nazirliyinin üstünə atır, Maliyyə Naziri Müdafiə Nazirliyinin üstünə atır və ortada bir qərar yoxdur. Sizin fərmanınız əsasında hərbi qulluqçuların 40% maaşları artmalı idi və kimlərsə tərəfindən həmin o 40% endirildi, oldu 25% və onun qalan 15% isə rütbə puluna hesablandı. Hansı ki, bu bizim hərbi qulluqçuların, zabitlərin rütbə maaşları çox gülünc bir səviyyədədir. Baxın, leytinanla ordu generalının arasında 55 manat fərq var. Elə rütbə var ki, onu alarkən 2 manat pul artır. Ondan sonra Nazirlər Kabinetinin 2013-cü ildə qərarı var ki, hərbi qulluqçuların ərzaq pulları artsın. Ancaq bugünə qədər o qərarı üzə çıxarmırlar. Zabitin ərzaq pulu, aylıq ərzaq pulu 64 manatdır. Əsgərin aylıq ərzaq pulu isə 128 manat. Görün nə qədər fərq var. Və bu artımı üzə çıxarmırlar. Mənim üzr istəyirəm, övladım əsgərlikdən qayıdandan sonra mən onu xidmətlərin birini işə düzəlməyə apardım. Orada bizi kadrlar şöbəsində iki gənc qarşıladı. Və bizi qarşılayarsan suallar başladılar. Birinci sualları oldu ki, məndən soruşdular ki, haralısan? Mən ürəyimdə dedim ki, hə, yesən gəldik, satdıq. Məsələ qəlizləşdi. Və onlara bildirdim ki, təmiz Bakılıyam. Atam da, anam da təmiz Bakılıyıq. 10 dəqiqə sorğu-sual eləyəndən sonra və uşağa sorğu vərəqəsinə qol çəkdirərsən, uşaq orada oxudu ki, bunun dünya görüşü zəifdir. Onu mən çıxandan sonra mənə dedi. Mən bildirmək istəyirdim ki, bu uşağın hansı dünya görüşü zəifdir. Mən hətta onlara bildirdim ki, bu uşağı yoxlamaqdan qabaq, siz mənim özümü yoxluyun. Görün, bunun əslin nəzabəti yoxluyun. Bunun ulu babaları da ermənilərlə vaxtı ilə barışır. Babası özü Çernobil iştirakçısı. Üstəlik, mən özüm də Əfqanistan Qarabağ veteranı. İki hərbi rütbəmi baş leytinantı Əfqanistanda mayor rütbəsi vaxtından əvvəl Qarabağ döyüşlərində almışam. Mən elə bir övlad yetişdirmişəm ki, əvvəlcədən mən hələ bunu bu xidmətə hazırlayırdım. Hələ 6 il bundan qabaq bu uşağı həmin bu xidmətdən yoxlayıblar. Belə bir qabiliyyət imtihanı var. O vaxtları bir çoxlarına bələddir ki, qabiliyyət imtihanına mütləq kimisə tapıb xahiş eləməliyidir ya bir hörmət eləməliyidir ki, keçsin. Ancaq mən övladıma bildirdim ki, ged onları məcburiyyət qarşısında qoy ki, sənə qiymət yazsınlar. İmtihanlarından 5 qiymət aldı. Ancaq sonra imtihan verərkən testlərdən bilməm, həyəcan keçirdi. Nə oldu? Biraz az bal yığılmışdı. Ondan sonra mən uşağı Ukraynaya göndərtdirdim. Hansı ki, orada 5 il özü gedib gəldi o Ukraynaya. Əsgərliyinə girməmişdən qabaq prokurorluq orqanında bir 7-8 ay işlədi. Onun bugünkü ildə oturduğu, durduğu uşaqlar həm MTN-də işləyənləri var, həm prokurorluq orqanında işləyənlər var, məhkəmə orqanında işləyənlər var. Özü idmansıdır. Ha, nədən götürdünüz 10 dəqiqənin içindəki bu uşağın dünya görüşü zəifdir?
Eğer deseydiler ki, hansı bir suallara cevap verir, ben başa düşerdim. Çünkü birinci sualları oldu ki, haralısa. Bakılı olmak biraz meseleni qəlizləşdirdi. Necə ki, vaxtıyla Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsində biləndə ki, mən Bakılıyım, mənə deyilmiş ki, sənin məsələn qəlizdir. Sən demə Bakıda Bakılı olmaq biraz müşkül məsələymiş. Cənab Ali Başkomandan, mənim ailəmə bir neçə aylar bundan qabaq bir neçə cinayətkar tərəfindən ziyan verilmişdi. Mən həmin o cinayətkarları Nərimanov polis idarəsinə verərkən Nərimanov polis idarəsi mənə bildirdi ki, əgər bunları iş açmaq lazımsa ancaq şəhər Bakı prokurorluğu icazə verməlidir. Sən gəlir orada adam tapasan, hörmət eləyəsən və sənin işimə baxsınlar. Görün nə yerə satır, zərər çəkən gedib kimisə tapmalıdır, hörmət eləməlidir. Mən öz vəkilimdən də soruşanda o mənə bildirdi ki, bəli, belə bir şey var. Hansı ki, Bakı Şəhər Prokurorunda sənə deyilmiş ziyanın 10%-ın ödəməlisən ki, onlar bu işə göstəriş versinlər ki, bu cinayətkarlara iş açılsın. Mən ondan sonra yollandım Bakı Şəhər Prokurorunun qəbuluna İlqar müəllimə. Çox təəssüflər olsun ki, orada başda onun mavini olan Mehman müəllim var, Mehman Qozayev səhv eləmirəmsə. Məni bir qarşılayarsan, çox xoşa gəlməz bir hal oldu və mən bir 7-8 dəfə öz vəkilimlə ora can atdıq ki, onun qəbuluna bizi bıraxmadılar. Ondan sonra mən yollandım Bakı, baş prokurorun qəbuluna. Və orada bildirildi ki, Bakı Şəhər Prokurorluğunda qəbulda olmasın, baş prokurorun qəbuluna girmək mümkün deyil. Görün, nə sistem yaradılıb ki, yəni bugünkü gündə gedib baş prokurorun qəbuluna da çıxa bilmirsən. Düzdür, bu əvvəlki baş prokurorun vaxtında olub. İndi şükürlər olsun ki, təzə baş prokuror təyin olunub, yəqin ki, indi eşidir. Və xahiş edərdim ki, bu işi öz şəxsi nəzarətinə götürürsün, məni də qəbul etsin. Və bu hallardan sonra Nərimanov rayonu müstəntiqi özü cinayətkarlardan öz hörmətini alıb, pulunu alıb qoyub cibinə və işə xətam verdi, qeyri-qanunsuz. Mən həmçinin prezident aparatının administrasiya rəhbərinə və prezident aparatının işçilərinə deyirəm. Siz bugünkü gündə çox böyük bir səhv iş görürsünüz. Səhviniz ondan ibarətdir ki, bundan da qabaq mənim dəfələrlə çıxışlarım olub, Ali Başkomandana müraciətlərim olub. Və heç birini siz Ali Başkomandana çatdırmırsınız. Və sizin ucbatınızdan insanlarda mənfi rəy yaranır. Mənim yollarda, metroda minəndə, avtobusda tanıyanlar ya soruşurlar. Sənin çıxışından ötəri kimsə sənə zəng elədi, kimsə soruşdu ki, nə var, nə yox? Deyirəm, yox. Və insanlar bilirsiniz nə deyir, deyir, kimdən kimə deyirsə. Adı mən hamıya başa sala bilmirəm ki, bütün bu çağırışlar, bütün bu şikayətlər, müraciətlər Ali Başkomandandan gizlədirlər. Mən özüm prezident aparatında, orada qəbulda olarkən, oradakı vəziyyəti gördüm. İnsanları necə qarşılayırsınız? Mən orada da öz sözümü dedim ki, siz buradakı insanları, hüququ pozulmuşların sıralarını doldurursunuz. Sabahları bu insanlar, siz onların məsələlərini həll eləmirsiniz. Çünki mən özüm şahidiyəm ki, mən şikayətə gəlmişəm, Aznef pavarotunu keçməmiş, mənə zəng edir şikayətçi, bizdən deyəsən şikayətə gelmişdir. Artıq ona ucaq zəng olunub, bunun şahidi olmuşam. Ancaq bu insanlar çıxıb sonra küçələrə çıxanda, siz tez qaçırsınız, ay haray qoyma gəldi, cənab prezident bunlar hamısı dövlətin əleyhinə çıxırlar.
Ben başa düşmedim. Hasan'ın hükümünü talep eden, hakkını talep eden insan devletin aleyhine çıkabilir. İndi sabahları ben özüm gelip bir plakat yazdım ki, Cenab-ı Prezident, bana kömek elə. Beni kabul elə yine. Ve durum onun geldiği yolu kesende kaldırım o plakatı. Deməli, ben de devletin aleyhine çıxıram. Hansı ki bu devletin quruculuğunda iştirak eləmişəm. Hansı ki bu ordunun birinci təməlini qoyanlardan biri olmuşam. Büyükü gündə. Deməli, ben de devletin aleyhine çıxıram. Eğer ki hakkımı tələb edirəmsə, ona göre de bu şeylere fikir veririm. Eğer vaxtı vaxtında insanların öz problemlerini, həll olunmasını siz Ali Başkomandana çatdırsaydınız, sosial şəbəkələrlə elə çıxışlar var ki, siz onu Ali Başkomandana çatdırsaydınız, o fəsadlar olmazdı. Düzdür, mənə bir dəfə bir yoldaş dedi. Dedi, heç vaxtı onlar gedib Ali Başkomandana bu problemler haqqında deyən deyirlər. Çünki onlar özleri, həmin o məmurların təkliflərin özləri eləyiblər Ali Başkomandana. Onların interesində deyil. Yeri gəlmişsən deyim, Cənab Ali Başkomandan, bu məmurlarda belə bir tendensiya yaranır. Bir gün siz onları təyin edirsiniz. Sabah oturan kimi artıq deyirlər, bütün Azərbaycana yaşayın, mən plan kəsin adamı ya. Yəni toxunulmazam. Qol çəkən siz, təyin edən siz, bu öz havadarının adını çəkir. Cənab Ali Başkomandan, çıxışımın əvvəlində dedim ki, sizlərə bir sualım oldu. Bütün bu problemləri siz eşitdiniz. İndi xahiş edirəm, mənə deyin görüm. Mən bundan sonra kimə qulluq edeyim? Kimin yolu ilə gedim? Kimlərdən ötəri canımı verim? Kimləri qoruyum? Hansı əqidənin sahibi olum? Övladlarımı hansı əqidə ilə böyüdüm? Hansı yola yönəldim ki, onlar da gələcəkdə mənim kimi beləsə bir hala düşməsinlər. Bir hərbisi kimi hərbisinin keçmişi olmur. Bir hərbisi kimi necə and içmişəm vətənimə, dövlətimə, xalqıma, millətimə sadiq olmaq və o andıma da sadiqəm.